Bu ifadəni çox eşitmişik. YouTube'da bu haqda en sayda video var. Hatta blog yazıların sayını demirəm, onlar artık ulduzların sayıyla bənsə-bənsə gelirler. Belki de bu videonu izleyen bir çoxlarınız da zaman idarə olması haqqında fərqli webinarlara, seminarlara katılmışsınız. Bəs bu webinarlar nə qədər faydalı oldu sizə? Orada öyrəndiklərinizi nə qədərini öz həyatınıza tətbiq edə bildiniz və nə qədərini tətbiq etdikdən sonra davam etdirə bildiniz? Bəlkə də yeni bir ifadəyə ehtiyacımız var. Z nəslinə xas, özəl bir ifadəyə. Məsələn, diqqətin idarə olunması kimi. Edilmiş əsaslı bir təcrübəyə əsasən, ekranlarla çox vaxt keçirən insanlar sadəcə 50 və 70 saniyəli kiçik bir müddət ərzində diqqətlərini ancaq bir şeyin üzərinə fokuslaya bilirlər. Yəni, hər 50 saniyədən sonra diqqətimizi idarə edə bilməsək, fərqli yerlərə fokuslanma ehtimalı ortaya çıxır. Təbii ki, bu proses də tədrici bir şəkildə baş verir. Yəni, hər 50 saniyədən sonra diqqətimiz yayına bilər və əgər fərqli diqqət olayıcılar varsa, 2-3 dəqiqə ərzində biz öz diqqətimizi kontrol eləməsək, fərqli yerlərə diqqətimiz yayılmış olacaq və produktivliyimiz azalacaq. Yəni bir növü ətrafdakı diqqət ovlayıcılarının ovuna çevriləcəyik. Bizim ata və analarımız, yəni Y nəslinin nümayəndələri uşaq vaxtı çox az ekranlarına vaxt keçirdiklərinə görə onlar bir işə uzun bir müddət diqqətlərini və yaxud da fokuslarını cəmləyə biliblər. Bunun üçün də onların diqqəti idarə olunması kimi bir ifadəyə ehtiyacı yoxdur. Belə bir mövzuda webinarlara getməyə, seminarlara getməyə ehtiyacları yoxdur. Eyni ilə ondan əvvəlki X nəsli isə kommunikasiyanın çox zəif bir vaxtına tuş gəldiyinə görə zaman idarə olması kimi bir ehtiyac hiss etməyəbilir. Çünki görəcəklər işlər birdən yaxud da ən uzağı 2-dən artıq olmaq. Və bu işlərdə necə etmək lazımdırsa, öyrəşilmişdik prinsipi ilə hərəkət edir. Yəni, bundan əvvəl atası, anası necə görübsə, o da o işi həmin tarixdə, həmin sezonda, həmin vaxtda görməyə başladı. Və bunun üçün də oturub zaman idarəsi etməyə ehtiyac hiss etməlidir. Bunun ən yaxşı nümunədə nədir? 80-90 yaşlarından yuxarıda olan yaşlı insanları gedib ziyarət etdiyimiz zaman bəzi bölgələrimizdə onlardan bu söz eşidəcək. Nə vaxt doğulmuşsunuz? Haradasa qoz yetişəndə, nə bilim, taxıl yetişən vaxt. Fındıq yığılan vaxtı bu şəkildə ifadələr eşidəcək. Çünki onların oturub da zaman idarə etməsi kimi bir ehtiyacları yox idi. Səriyyə Kərimova 1918-ci ildə Tovuzun Düzqırıqlı kəndində anadan olub. Amma nə səbəbdənsə onun doğulduğu gün, ay qeyd olunmayıb. Ailə üzvləri onun ad gününü fəsillərə bölüb. Nəvə nəticələri 4 dəfə keçirirlər. Bugün qeyd olunan ad günü isə qış fəslinin payına düşəndir. Göründüyü kimi, hər nəsil dəyişdikcə fərqli ehtiyaclar yaranmağa başlayır. Bir də geridən gəldiyimiz zaman baxacaq ki, X nəslinin zaman idarə etməsinə ehtiyac yox idi. Y nəslinin zaman idarə etməsi ehtiyacı yarandı. Və bugünkü Z nəslinin də zamanı idarə edilməsindən ziyadə daha çox diqqətin idarə edilməsi kimi yeni bir ifadəyə və bunun üzərinə fokuslanmağa ehtiyacı var. Çünki bu son texnoloji inkişaflar məlumat dövrünü məlumatın ötürülməsi və sürətli bir şəkildə işlənməsi dövrü ilə əvəzləyir. Yəni artıq savadlı olmaq, bilikli olmaq, keyfiyyətli olmaq bizi bu dövrün qabaqcıl insanı etməyir. Və bu günün tələbatı keyfiyyətimizi, bilimizi, savadımızı ən sürətli bir şəkildə məhsula çevirməkdir. Məsələn, birisinin çox gözəl montaj etmə qabiliyyəti var. Əlindəki xam mallarla, materiallarla əfsanələr ərsəyə gətirmə bacarına malikdir. Amma əgər bu işi sürətli bir şəkildə yerinə yetirə bilmirsə, əlindəki xam malı emal edib məhsula çevirə bilmirsə, demək olar ki, o öz gücünü artıq itirmiş vəziyyətdədir. Əgər öz dövrümüzün tələbatlarına uyğun bir şəkildə yaşamaq istəyiriksə, birinci növbədə vaxtımızı bərəkətləndirməliyik. Necə? Vaxtı bərəkətləndirməyin ən gözəl yolu diqqət cilovumuzu daim öz əlimizə saxlayıb tez-tez bərkitmək. Məsələn, mənim YouTube-da paylaşdığım videoların montajı ən başda 2 gün vaxtım alır. Daha sonra diqqət haqqında araşdırdıqca, diqqətin idarə edilməsi aid məqalələr oxuduqdan sonra artıq bunu tətbiq etmək başladım.
Neynədim? Montaj əsnasında digər bütün diqqət olacaqlarının hamısını off rejiminə keçirdim. Hətta təxirə salmayacağım çox vacib zəngləri belə təxirə salırdım həmin anda. Və bu şəkildə ancaq diqqətimi o işimə fokuslamağa başladım. Hər iki dəqiqədən bir öz diqqətimi kontrol edirdim ki, mən bu işə fokuslanmışam ya yox. Düz bu şəkildə çalışdım. Və 3 aydan sonra elə bir vəziyyətə gəlmişdim ki, artıq ən başda 2 günümə həsr etdiyim o montaj işin sadəcə 2 saatda yerinə yetirirdim. Və əvvəlkindən qat-qat gözəl bir şəkildə işimi bitirirdim. Hətta indi bilmirəm, görəsən bu videomu nə qədər vaxtda montaj edəcəm. Bax, imam verdi, bu video montaj edəndə bura nə qədər vaxtda ən sonunda montaj bitirdiyini qeyd edəyərsən. Siz də baxarsınız, nə qədər vaxtda montaj edəmişəm, mən də maraqlıdır. Yəni insan bir işə özünü fokusladığı zaman, həsr etdiyi zaman, bütün diqqətini ora yönətdiyi zaman müəyyən bir müddətdən sonra o işdə mütəxəssis olmağa başlayır. Nə haldadır, necə illər, ən tez zamanda çox produktiv bir şəkildə işləməyə başlayır. Və bu da onun həyatının, zamanın bərəkətdəndir. Çünki əvvəlki imam verdi, 32 saatını montaj işinə ayırırdısa, eyni həcmdəki videoya artıq o 2 saatini ayırır. Bu birisi nə deməkdir? 32 saat çıxılsın, 2 saat edir 30. 30 saat mənim həyatıma ekstradan bir vaxt qazandırmış oldu. Və bu 30 saatda diqqətimi fərqli şeylərə yönləndirəcək, başqa dür desək, diqqətimizi sərbəst buraxacağım bir vaxta çevirir. Əylənəcəyim, istirahat edəcəyim, həm YouTube-da video paylaşıram, həm də digər tərəfdən boş vaxtım olduqca çox olur. Amma əvvəlki imamverdi, əgər bütün diqqətini fokusluyub o işi 3 ay müddətində mütəmadi bir şəkildə o cür görməsəydi, indiki vəziyyətdə onun bu qədər boş vaxtı qalmayacaq və digər işlərlə məşğul ola bilməyəcək. Həmişə də gereylənəcək, həmişə şikayət edəcək və həmişə də bu modda işləyəcək. Bu çox önəmli bir məsələdir. Diqqəti fokuslamaq odur. İşə necə başlayırsansa, hansı aurada başlayırsansa, işi o aurada bitirməkdir. Yəni, montaja bu şəkildə başlamışamsa, bitirəndə də bu şəkildə bitirməliyim. Yoxsa başlayıb bitirəndə belə bitirməmək. İstənilən iş bu şəkildə. Amma həyat bu qədər də asan deyil. Yəni, sən bir işə 3 ayını həsr elə, sonra vaxt qazan, bütün işlərini ancaq 1-2 saatda sıxışdır və qalan bütün vaxtı istirahat edir. Həyat bu qədər də asan deyil. Diqqətimizi full bir şəkildə bir şeyə fokuslaya bilməmiz üçün birinci növbədə biz diqqətimizi sərbəst buraxmağı öyrənməliyik. Yəni həmişə gərgin vəziyyətdən çıxmağı, rahatlamağı, relax olmağı öyrənməliyik. Diqqətimizi dağıtmağı, onu biraz keçmişə, biraz gələcəyə, biraz indiki zamanda qurcalanmağı öyrətməliyik. Bunun özü də bir başlıcasına mövzu olduğuna görə buna da bəlkə növbəti YouTube videolarımın birində deyinərəm. Onun üçün hələlik qalın salamat, növbəti videolarda görüşmək ümidi ilə.